Salam əziz izləyicilər. Ha qoyma. Ha taxıla get. Salam əziz izləyicilər. 700-ə yaxın qoyundur qardaş, bax satılır. Dağdan təzə düşür. 700 başdır. Gətirmişik Bərdə rayonundadır qardaş. Boz qoyunlardır, amma belə qoyunlardır, qəşəng boğaz qoyunlardır. Yəni 1 aya 15 günə 20 günə doğası qoyunlar var. Hamısı boğazdır. Hansısa bir 10-15 tane qoş var içində. Bax çəkirəm, bax qabağa qoyunlar qardaş. Otlayırlar yaxşı. Amma Kərbəzənin otunu yaxşı bəyənirlər, buranın otunu bəyənmirlər. Ha, təcili satılır qardaş. Yəni 100, 200, 300 bax belə də götürmək, 50 dənə, 30 dənə belə də götürmək olar, satılır, belə də satılır. Hiss-hissə satılır qardaş. Ürəyin istədiyin qədər seçib götürə bilərsən. Qoyun Bərdə rayonundadır. Yəni malla, maşınla, barter olunur. Şimdi çox mal var, 10, 20, 50, 100. Yəni hamısına barter edirik. Maşın olsun, Mercedes maşınları, nə bilim mən, 4 göz, çeşka. Lan belə maşınlarla dizel olsun. Santa Fe. Va o belə maşınla dəyişir.